Maşında yandırılarak öldürülen Salman. Kim eləyibdir, kimə elətdirib bilir. O ölmədən əvvəl Rusiyadan kəndə gələn kim olub? Mənə bir zəng gəldi. Amma o ya, bir dəqiqə. Səni axtarıramın araşdırması davam edir. Bu 6 ildir mən yorulmuşam. Sonuna qədər getdim. Xalası oğlu ilə gəzməyə getdi. Gəzim, bərdən tapa bilmədim. Bir gün sonra ölüm xəbəri gəldi. Ölümündə öz xalası uşaqlardı. Vasifin müəmmalı ölümü bacıları bir-birinə düşmən etdi. Bacım oğlu Nizi, Zaur, Etibar. Vasif həqiqətən mi öldürülüb? Madəd ki, sənin oğlun gün öldü verəcəm sənə. Bu çox ciddi ittihamdır. Gülnarənin üçüncü uşağıyam deyib studiyaya gəldi. Bizim studiyamızda da əziz tamaşaçılar. Sadəcə olaraq Gülnarə həqiqətən mi onun anasıdır? Özü yıxılan ağlamaz. Bugün saat 16:00-da səni axtarıram da.